Cənub bölgəsinin ümumi təhsil müəssisələrində uşaq hüquqları aylığı ilə bağlı silsilə maarifləndirici tədbirlər davam etdirilir. Növbəti belə tədbirin Astananın Artopa kənd orta məktəbində təşkil olunub. Ombudsmanın Cəlilabad regional mərkəzi və Astara rayon təhsil şöbəsinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə ölkəmizdə uşaq hüquqlarının müdafiəsi ilə bağlı görülən işlərdən söhbət açılıb. Astaranın Artuba kənd orta məktəbində keçirilən tədbirdə rayon təhsil şöbəsinin müdiri Rəşad Həsənov çıxış edərək, ölkəmizdə uşaq hüquqlarının müdafiəsi sayəsində görülən işlərdən danışdı. Bildirdi ki, uşaq hüquqlarının tam təmin edilməsi, problemlərinin ardıcıl həlli ölkəmizdə bu sahədə həyata keçirilən dövlət siyasətinin prioritet istiqamətlərindəndir. Təhsil şöbəsinin müdiri xüsusilə qeyd etdi ki, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev fondu bu sahədə həyata keçirdiyi tədbirlərlə uşaqların ən böyük dost və himayədarına çevrilib. Daha sonra çıxış edənlər zərərli vərdişlər və onların fəsadlarından danışdılar. Tədbirdə insan hüquqları üzrə müvəkkilin Cəlilabad regional mərkəzinin rəhbəri Ziya İsmayılov çıxış edərək uşaq hüquqları aylığının keçirilməsinin əhəmiyyətindən söz açdı. Bildirdi ki, belə tədbirlərin keçirilməsində məqsəd uşaqlara diqqətin artırılması və uşaq hüquqlarının həyata keçirilməsi vəziyyətinin daha da yaxşılaşdırılmasıdır. Uşaq hüquqlarının həyata keçirilməsi hər bir hüquqi dövlətin demokratik, yəni ki, prinsiplərindən biridir. Çünki hər bir millətin, hər bir dövlətin ən başlıca neməti, yəni meyar uşaqlardır. Bugün burada uşaq hüquqları ilə bağlı həm beynəlxalq, həm də milli qanunvericiliyin və eyni zamanda qəbul olmuş dövlət proqramları müddəaları ilə bağlı bir daha uşaqlara məlumatlar veriləcək. Sonda məktəbin fəallarının iştirakı ilə 3 komanda bərabərliyi, hüquq və ombudsman komandası mən və hüquqlarım mövzusunda viktorina keçirdilər. Gərgin keçən mübarizədə ombudsman komandası qalib gəldi. Qaliblərə diplom və hədiyyələr təqdim olundu. Bildirək ki, Respublikamızda uşaq hüquqları aylığı hər il ənənəvi olaraq oktyabrın 20-sindən noyabrın 20-sinə dək BMT-nin Uşaq Hüquqları Konvensiyasının qəbul edilməsinin ildönümü ərəfəsində keçirilir. Aygün Əliyeva, Eldəniz Qurbanov, Astara.